Tamam, istiyorsun? merhaba Seyir. Biz bir grup ziyalılar, lize jurnalistler, hesap edirik ki, bizim jurnalistlerimiz, siyasi motivlerin hepsi olmuş jurnalistlerimizi müdafiə eləmək lazımdır. Biz uzun iller görürük ki, o jurnalistler insanların hüquqlarının müdafiəsindədirlər. Məhz onların da bugün həbsdə olmasının əsas səbəbi bu siyasi məhbusların fəaliyyətini işıqlandırmaq, Azərbaycandakı haqsızlığa qarşı mübarizə aparmaq və haqlı olaraq Azərbaycan cəmiyyətinin normal demokratik bir cəmiyyət olması üçün mübarizə aparmalarıdır. Həmişə biz görmüşük ki, bu jurnalistlər bizləri və mübarizə aparan şəxsləri müdafiə ediblər. İndi onların özlərinin müdafiə ehtiyacları var. Çünki onlar hamısı, demək olar ki, hamısı şərlənib həbs olunublar. Bəzilərinin hətta cavan qız uşaqlarıdır. Bu hakimiyyət utanıb çəkinmədən onların da həyatını körləyir, onları da həbsxanaya, zindanlara salır. Özləri İlham Əliyevin dəstəsi milyardları yeyir. Bunu qəbahət hesab eləmirlər. Amma kimsə bəlkə də 3 manat, 5 manat xaricdən qrant alırsa, onu qaçaq malçı hesab edirlər. Qaçaq malçı o 5-10 manat jurnalistin aldığı pul deyil. Qaçaq malçı xaricdə offshore zonlarda milyardların saxlanmasıdır. Qaçaq malçı Latviyada 1 milyard pulun baş nazirin müavini, birinci müavini Yaqub Eyyubovun oğlunun 1 milyard dolların Latviyada həbs olunmasıdır. Jurnalist Feyziyevin İngiltərədə həbs edilmiş milyardlarıdır, milyonlarıdır. Onları qoyub bu günahsız insanları həbs eləməklə Azərbaycan hakimiyyəti ancaq bu rejimdə, bu indiki dövrdə insanlarda nifrət hissi var. O jurnalistlerin heç bir günahı yoxdur. Mən çox təsirləndim ki, orada Sevinç Vaqif qızı, cavan bir uşaqdır. Qolları qandallı, zorla sürüyüb onu şüşə qəfəsə salmaq istəyirlər. Əslində qalanda o şüşə qəfəs İlham Əliyevin komandası üçündür. Onun bir dənə, bir nazir, bir komitə sədri, bir vəzifə şəxs tapa bilməzsən ki, o vicdanla, ləyaqətlə öz vəzifəsini yerinə yetirir. Hərə nə qədər bacarır, o qədər sökür, dağıdır. Onları qoyublar, gedib kimsə bir 500 manat, 1000 manat alırsa onları həbs edirlər, özəl milyardları yeyirlər. Ona görə də bu jurnalistlərin müdafiəsi bizim borcumuzdur. Biz onları müdafiə edəcəyik. Burada jurnalistlər də var bu müdafiə komitəsində. Mən inanıram ki, onların bu jurnalistlərin qanunsuz tutulması, haqq işığında mübarizə apardıqlarına görə həbs olunmasın, biz beynəlxalq ictimaiyyətin diqqətinə çatdıracaq. Beynəlxalq jurnalist təşkilatlarını bu işə qoşacaq. Və çalışacaq ki, bu günahsız həbs olunan uşaqlar, gənclər zindanlarda çürüməsin. Azərbaycanda hal-hazırda 300-ə yaxın siyasi məhbus var. Heç Şimali Koreyada bu qədər siyasi məhbus yoxdur. Ayrı vaxtda deyirlər ki, yap hakimiyyəti, deyir ki, Azərbaycanda demokratik cəmiyyət qurulub. Şəxsən mən bir istilası millət vəkili kimi, bu Azərbaycanın müstəqilinə səs vermiş şəxs kimi, çox təəssüflənirəm ki, biz 90-cı illərdə hansı amalla bu işə qoşulmuşduq. İndi yap elə bir rejim yaradıb, elə bir mühit yaradıb ki, insanlar ac-yalabanc yaşayır. Azərbaycanın sərvətlərin daşınır xaricə vəzifəli şəxslər tərəfindən. Təkcə vəzifəli yox, eyni zamanda hakimiyyətə lobbisi gedən təşkilatlar, senatorlar, deputatlar, Avropa Şurasının deputatları, bunlar Azərbaycanın sərvətlərini yeyirlər, amma Azərbaycanın qaziləri 80 manat pul alır. Şəhid vermiş ailələr 600 manat alır, iş yoxdur, işsizlikdir, uşaq pulu verilmir, getdikcə bahaçılıq daha da qiymətlər artır və bu bir daha göstərir ki, Azərbaycan hakimiyyəti bu antimilli hakimiyyətdir və xalqın qəsdinə durub. Ayrı vaxt İlham Əliyev çıxış edərək deyir ki, bu Qafqazda biz lider ölkəyik. Bu yaxınlarda misal çəkdim, göstərdim ki, 15 pozisiya üzrə Azərbaycan Gürcüstandan da Ermənistanda geri qalır. Bu günləri belə bir mühitdə, belə bir şəraitdə Azərbaycanda jurnalist yerimə bir qəhrəmanlıqdır. Hər bir jurnalist həyatını riskə qoyub adımlar atır. Ona görə də bu jurnalistlərin müdafiəsi onların haqqıdır. Biz də o haqqı həyata keçməsi üçün əlimizdən gəlin edəcəyik. Mətləb bəy, jurnalistlərin biliriz ki, ailəsində təzyiqlər var. Məsələn, Sevinç Vaqif qızın anasının pensiyasını belə vermirlər, əl qoyurlar. Bax, bu barədə nə deyə bilərsiniz ki, yəni
Bu ne kadar doğru, spri hukukşünaslı bir fikirlerdir? Mən sizi əmin eləyirəm ki, təkcə Sevinç Vahabzinin anasının problemi yox. Bu jurnalistlerin hər birisinin hansı problemi varsa biz onun həllində çalışacağız. Eğer Sevinç xanımın anasının pensiyası verməyəcəksə, mən bəri başlayayım deyirəm ki, biz təcili surətdə məhkəmə qaydasında məsələ həll edəcəyik. Çok sağ olun. Tamam. Əziz Orucovun da anasının kartını bağlayıblar. Onu da biz, mənim məlumatım var o hafta, dedilər ki, o məsələ həll olur, elə bir söz dedilər. Eğer o bağlıdırsa, onunla bağlıdır, hökmən biz məsələlərin hüquqi müstəvidə həll eləməsiniz. Bizim YAP rejimindən fərqimiz ondan ibarətdir ki, biz saxtakarlıq eləmirik, biz qanunsuzluq eləmirik, insanların hüquqların bərpasına kömək edirik və eləyəcək də. Jurnalistler korkmasınlar, çekinmesinler. Minlerle bizden de kat-kat cesaretli insanlar var Azerbaycan'da. O jurnalistlerin hüquqlarını koruyor. Siz de o cümledensiniz. Her biriniz böyük hörmete, ehtirama, minnettarı layıksınız ki, belə bir rejimde siz qəhrəmanlığı göstərirsiniz. Qəti quruşa, xırda maaşa, bəziləri maaşsız belə fəaliyyət göstərirlər. Buna göre de Azerbaycan'da ben hesab edirdim ki, eğer müqayisəli götürsək, Azerbaycan'da demokratik cəmiyyət qurulması için, ədalətli cəmiyyət qurulması için bir nömrəli mübarizə aparan jurnalistlerdir. Eşq olsun sizlərə. Təşəkkür edirəm, uğur olsun. Sağ olun.